Türkiyə ağır yol nəqliyyat hadisəsi baş verib. Publika Astart haberi istinadla xəbər verir ki, hadisə Van şəhərinin Muradiyə rayonunda qeydə alınıb. Belə ki, davamlı olaraq macirləri daşıyan mikroavtobus qəzaya uğrayıb. Nəticəsi 12 nəfər ölüb, 20 nəfər ağır yaralanıb. Qəzaya səbəb kimi sərnişinlərin normadan çox olmaları göstərilir. Məlumata görə mikroavtobus dərəyə aşıb bundan sonra yanmağa başlayıb. Yanğından xilas edilən 20 yaralı yaxınlıqda yerləşən şəhər və rayon xəstəxanalarına çatdırılıblar. Hadisə ilə bağlı araşdırma başladılıb.